sizinlə söhbətlər bugün aparmaq istəyirəm. Yəni siz müxtəlif rəqs ansamblarında, müxtəlif teatrlarda yəni işləmisiniz, baletmeyster kimi, xoreograf kimi və həmçinin dövlət rəqs ansamblında siz quruluşlar vermişsiniz. Bəli. Bəzi məlumatlar düzgün məlumatlar deyil. Ona görə mən istərdim ki, siz özünüz qeyd eləyəsiniz. Dövlət rəqs ansamblı üçün hansı rəqslər qurmuşsunuz? Rəhmət olmasa. Valla. Bilirsiniz, mən əvvəldən deyim ki, mən tələbə olanda, mən mahnı və rəqs ansamblının işçiyəm. Mən orada böyümüşəm, orada boya başı tapmışam. Sizi bir müddət Dağıstanda da işləmişəm, o Lezvink ansamblında. Amma əslində mənim elə bir işlədiyim yer Dövlət Mahnı və Rəqs ansamblı olub. Orada işləyə Dağıstanın ansamblı ilə də işləmişəm, onlarla xarici səfərlərdə olmuşam. Amma bu mühüm deyil, mənim əsas yerim Mahnı və Rəqs ansamblıdır. Biz Rəqs ansamblı. Zəng elədin, onun telefonunuz boy getdi, deyə gələr. Söndürsün, Eşidirik sizi. Demək, elə bir mən orada işlədiyim vaxt, filarmonda işlədiyim vaxt, əlbəttə ki, mən o vaxt göndərdilər məni maskıya oxumağa, mən maskıda oxudum, oxuyurdum. Bu məqamda mən elə bir ansamblə gəlirdim, filarmoniya gəlirdim, Qəhrəman müəllimlə bizim yoldaşlığımız vardı. Məqamda elə bir mahnı və rəqs ansamblı, dövlət rəqs ansamblının rəhbərliyi mənə müraciət elədi. Onda heç rəhbər də yoxdur, heç kəsi təsdiq eləməmişlər. Elə rəhbərlik var idi, belə yəni müəllim kimi, baletmeyster kimi adları yazılmış. Amma elə orada elə bir iş də yoxdur, elə təzə idi. Çünki dövlət rəqs ansamblı o vaxtı böyük bizim xoreografımız Panko İzrailovun proqramını oynadı. Düzdür, o dövlət rəqs ansamblı həm Panko İzrailovun proqramını oynayır, həm də Əlvo müəllimin proqramı həmişə ki kimi. Yəni, Əlvo müəllimin o iki dənə ölməz əsəri var, o Bahar, bizdəki Nəlbəki. Toy rəqs. O elə bir onları həmişə, elə bir onları həmişə işləyirdilər. Həm də ki, Panko müəllimin də böyük o proqramını işləyirdilər. Biz orada başqa rəqslərdə, başqa mütəxəssislərin rəqsləri olur, getmişim deyilər. Mən onların adını da deməyəm. Umar xanımın da orada Koroğlu'ndan bir nömrəsi vardı, o qızların da başa düşürdü. O vaxt biz demək, mən elə bir filarmoniyaya gələndə, birinci də mənə Niyazi, maestro Niyazi müraciət edir ki, bir nömrə göstərə bilərsəm oğlum. Biz mən də onu məni göndərmişdim Asqlıya oxumağa. Mən də əlbət ki, dedim ki, var məndə bir nömrə, mən göstərəm. Mən birinci dəfə məni Niyaziyə, maestro Niyaziyə çayçını göstərdim. Çox xoşuna gəldi maestranın və o birinci mənim nömrəmdir, hansı ki, maestroyu göstərmişəm. İndiki gündə mən çox sevinirəm ki, bu gündə mənim o çayçın, hazırladığım çayçı, bu gündə elə bir proqramın gözü kimi sayılırdı, ikinci nömrə kimi. Özə çox, mən gördüm, çox belə gözəl də ifa olunur oradakı o fəlis tərəfindən. O fəlis də məndə, deyəsən, inistofdur, fəlis də oğlan adı, hə? Bəli, fəlis, bəli. O məndə inistofdur, inistofdur, mən sinifini bitirib. Demək, mən onu Niyaziyə göstərdim. Niyazi mənə o vaxt dedi ki, yenə də nəyə niyə bilərsən? Gələn semestrim ki, mən şalaxon eləyə bilərəm. Dedi, mənə kişi rəqsi lazımdır. Şalaxon eləyə bilərəm. Dedi, gel elə yenə. Mən ikinci dəfə qaydanda maestro yox idi. Biz maestranı götürdük rəhmətə gedməmişdən qabaq. Allah rəhmət eləsin. Ondan sonra da biz elə bir getdik. Mən gəldim, düzdür, bu Eldar Beybizadə vardı, musiqi rəhbəri. O ilə Afaq xanım da bizə bir rəqs verginə, bizə bir kömək eləginə ansamblə nömrə yoxdur. Dedim ki, düzdür, onları mən başa düşürəm. Heç nə yoxdur, ansamblda Lezginkanın proqramı var.
Tanıtmam programına. Mesela oynamadım mümkündü diye. Biri o yallıydı. Böyle bakanda. İki tane de nömresi var. Düzen kızlardı. Karıştırmışlar o inceliyle bir yerde. Elemişler, düzelmişler. Onu gösterdiler. Yani böyle bakanda hiçbir yok. Yine de öyle o köyüne nömrelerini oynayırlar 70'inci. Sen bilirsen de ben kimi nezarda tutturam. Ben. Böyle. O mene öyle bir müthişer mene dediler ki bəs bizə köməkdir. Mən də şalaxonu hazırladım. Mən demək o vaxt mənim 30 yaşım var. 84-cü il idi. 30 yaşım var. Birinci kursu oxuyur. Hə, birinci kursun tələbəsiydim. O şalaxonu onlar çənlədim. Ondan sonra Rafa xanım bir də mənə dedi ki, çox xahiş edirəm, bir dənə də nömrə eləyəcəm. Nəyini, mən hazır deyiləm axı. Belə nömrəyə hazırlaşasan. Bir şey hazır, ya bir şey fikirləşir, ya bir yallı eləyək. Mən başa düşdüm ki, bunların programdan bunlar çox atdı. Yox deyil. Zıvarı bir iki dənə nömrə, o tanxonun nömrəsi. Bunlar o, elə bir o program da saqqallı program idi. Yani 10 ildə oynamışdılar, oynamaq da istəmişdilər. Ona görə də qalmışdılar belə ki. Cigiti də oynayırdılar da, yadı o gəlir ola. Cigitləri vardı ola. Şəki rəqsi vardı olaraq. O nişanlılar rəqsi vardı o. Belə bir oğlan bir qız. Yadı o gəlir də o rəqsi. O vaxtı da bir səndə kim qurmuşdu, adını da bəlkə. Orada bu mühim də deyil. Belə ki, oldu ki, mən yallığını da düzəltdim. Yallığını düzəldəndə bu evdarla oturdum, musiqini hazırladı. Ona kompozisyonla plan verdim. O, bir neçə cümlədə onu həll edəcək. Formasını başa saldım ona. O yazdı, orasını, burasını düzəltdi. Evdar Behbudzadə. Evdar Behbudzadə, bəli. Bizim elə bir musiqi rəhbəridir. Ansambili musiqi rəhbəri, bəli. O da direktor işlədi bir ara. Ədə o imda direktor işləri, onların daxil işləridir. O, yəni, amma musiqi rəhbəridir, əslində musiqi rəhbəri. Yəni, yallı musiqisini onu da qeyd edək ki, Eldar Behbudzadə yazıb. Bəli, bəli, əlbət ki, Eldar Behbudzadə yazıb. Eldar Behbudzadə, onu mən hazır elədim, yallını hazır elədim, verdim və getdim dəstərimə. Birinci kursun axırı idi, ikinci kursun əvvəli getdim dəstərimə. Getdim dəstərimə. Qaydanda bunlar elə bir gedirlər Şapabalıqla, deməli, qastrola. Aha. Qastrola. Bunlara nömrə lazımdır yenə də. Bunlar nə istəyir, nə düzəlsinlər, nə düzəlməsinlər, elə bir qaytağı, Niyazinin qaytağısını hazırladım ona. Aha. Ki, bunlar Hindistana səfərinə gedirdilər, onu hazırladım. O qaytağını gedib Hindistanda Şapabalıqla oynadılar. Düşüdürsən, Tarih. Onu da ki, mən özüm getdim, Niyazinin əsərini götürdüm, onu oturdum, hazırladım, ona forma verdim. Konkret sən özün xoreoqrafsan da bilirsən ki, hər bir əsərdə əsəri eləməmişdən qalıb birinci forması olmaq. Bəli, amma onu da dedim ki, çox çətin bir əsərdir bu musiqi, yəni Niyazinin əsəri çətin idi. Bilirsiniz, mən ikinci kursda oxuyanda, mən artıq özüm forma verə bilirdim. Məsələn, bəstəkar əsəri var, mən onu məsəl üçün düzəldib başqa formaya yönəldə bilər. Başa düşürsünüz, o çox çətin şeydir. Ya musiqisi, elə bir bəstəkarsız onu eləmək çox çətindir. Amma mən onu eləyə bilirdim. Çünki mənim musiqi rəhbərim Moskvada Angelina Şapran olub. O da Svitlanovla bir sinifdə oxuyub. Svitlanov da bilirsən də SSRİ Simfonik Orkestrinin baş dirijoru. O müəllim çox, bilirsiniz, çox belə tələbkar müəllim idi. Heç vaxtı balaca bir səhv olsaydı, o heç vaxtı sənə razılaşmazdı. O saati 2 verərdi sənə. Səhvsiz, danışıqsız. Nə olursan oğlan, gözün ışığı olur, sənə qiymət verməz. Ona görə onun dərslərini biz çox ciddi yanaşırız. Ona görə də bu dərs mənə dedi həmişə. Dedi ki, bu fənni mən sənə öyrədəcəm, sən həmişə məni yadına sal. Doğrudan da bütün mənim sənət boyu, işim boyu, mən həmişə o xanıma, Angelina Şafrana həmişə rəhmət oxuyuram ki, məni bir peşəkar kimi yetişdirə bildi. Allah onu rəhmət eləsin. Bu belə. Bəli, ondan sonra mən elə bir qaytağını da hazırladım, ona forma verdim. Nömrəni də oynadılar qəşəng. İçərisində gözəl hissələr vardı. Mənim çox ən gözəl demək orada oynayan rəqqas mənim çox ürəyimə yatan, çox uşaqlar orada yaxşı idi. Orada Yusif Qasımov, Bəxtiyar Comərdov,
Sadık Mamedov, məsəl üçün Davudov, Mişa, Gözəl məsəl üçün o yerləri oynayırdılar, o türkləri. Çox mənim xoşuma gələn də məsəl üçün Qandaxıl Fərhad. Qandaxıl Fərhadın yeri, axırıncı türkü çox güzəl idi. Mənim elə bir ürəyimdən tikan çıxardı. Mən özüm emosional adamam. Yəni ki, emosional oynayanları çox güzəl. Beğənirəm. Ona görə də ona da buradan öz minnətdarlığımı bildirirəm. Demək ondan sonra belə bir salamlayıram ona, əlbət ki, Fərhadla biz Amerikada da görüşdük. New Yorkda çox gözəl günlər keçirdik uşaqlarla bir yerdə. Allah işlərin aban dedi. Ondan sonra gəldim, elə bir gördüm, bunlar gedmişlər, bunlar festivala gedmişlər. Festivalda da elə bir alim Zeynalov var da, bunların ilişkidir indi. İndi Kanada'da işləyir. O elə bir Afakanla ikisi bir yerdə elə bir bu cəngini götürmüşlər. Cəngi, o necə var elə deyir ama, cəngini götürmüşlər, aparmışlar, hazırlamışlar, Moskvaya aparmışlar. O Ruslar demiş ki, Nudaçını bulaydı. Yani elə yaxşı alınmamışdır. Belə bilirsiniz və elə həvəskar rəqs kimi, həvəskar bir kompozisiyasıdır. Bir həvəskar kollektiv olaydı. Başa düşürsünüz. Ona görə mənə müraciət elədi Afakanın ki, Fərhad bəs bunu mən biz üçün düzəldinə necə lazımdır elə. Mən də əvvəl onu elə bir hazırladım. Orada deməli solistlərin yeri yox idi. Elə bir orada Namusla Rəna'nın yeri yox idi. Allah rəhmiyyə də rəhmət eləsin. Rəna'nın da Namusun da yeri yox idi. Mən bunlar əvvəl belə oynadılar. Demək, sonrandakı bir divertisment kimi gətirsə, sujetsiz nömrə kimi. Bir pasport kimi, ansamblin bir pasportu kimi başa düşdüyüz. Elə nömrələr əvvəl yox idi, simfonik orkestri ilə yüksək səviyyədə. Amma bunu mən düzəltdim, sonra Afakanım mənə dedi ki, gəl elə bir qızdan oğlanı sol solistlə gəldi. Dedim, yaxşı. Onu elə bir neçə müddətdən sonra, bir 3-4 aydan sonra o solistin də yerini düzəltdim. Afakanım da orada qızın yerində işte, belə gördüm, ürəyi istəyir onu düzəltsin. Elə qəşəng də o hərəkətlər uzaqlar göstərdi. Elə mən də dedim ki, elə qoyələ necə isən qoyələ də qal. Oğlanın da yerini mən hazırladım. Onu qəşəng hazırladım, bu cəngini verdim onlara. Yenə də getdim, məktəbimə dərsimi dalıb. Başa düşürsünüz. Ondan sonra qayıtdım demək, elə bil, üçüncü kurstan məni geriyə çağırdılar o vaxtı. Demək, bu yallı ilə Şalaxa gedəndə bizim köhnə nazirimiz Zakir Bağırov gəldi, məni qızaqladı, təbrik elədi, dedi, mən sözünü gözləməzdim ki, bizim uşaqlardan biri gedib, məsələn, bu cürlə bizə nömrələr verə bilər. Sözünə heç deyil, mən heç sözünü inanmazdım. Sağ ol, çox sağ ol. O vaxt dedi ki, bəlkə gəlib işləyəsən. Bizim işləyirsiniz, gəlim işləyin, çünki bizim müəllimimiz mənə icazə verər, çünki mən üçüncü kursu qurtarmışam. İstəyirsiniz, mən bir yardımım qalıb, individualni plana keçeyim. O gəlim, sizinlə işləyim, dedi, olar. Oradan məktub göndərdilər mənim üçün, SSR-nin Mədəniyyət Nazirliyinə. Məni bıraxdılar, mən də gəldim, elə bir başladım işə, rəqs ansamblində. Düzdür, orada Qəhrəman Nəsirov istəyirdi ki, mən mahnı və rəqs ansamblində gəlim. Çox mənim məsələsin, mənlə söhbət elədi ki, bəlkə bizə gələsən, mənə kömək eləyəsən. Dedim, Qəhrəman müəllim, sən özün xoreoqrafsan da, Afaq xanım orada təkdir, özü xoreoqraf yoxdur orada. Qoy mənim onları kömək eləyim, özü böyük ansamblı. Nəysə, belə yarı, xoş yarı, zor razılaşdı. Mən də durdum, gəldim rəqs ansamblına, çünki mənim Eldarla da dostluğum vardı, Eldar Beybüzadə. Bunların xətrinədir, mənə Afaqın, Eldarın xətrinədir. Durdum, gəldim, hazırladım. Yenə də çobanlar nömrəsini hazırladım. Çobanlar nömrəsini hazırladım. Çobanlar da, məsəl üçün, çox gözəl bir nömrə idi. Özü də çox gözəl də köçdü. Ondan sonra Azərbaycan süitasını hazırladım Fikrət Əmirovun. Fikrət Əmirovun. Ondan sonra xəyalı hazırladım Hacı Fəhm Məmmədovun musiqisinə. Bəli, duet rəqs musiqisiydi. Hacı Xan Məmmədov musiqisiydi, onu hazırladım və düzdür, mən sonra keçdim mahnı və rəqs ansamblinə, orada düzdür bir balaca rəqs ansamblində atmosfer mənim xoşuma gəlmədi, çünki mən biraz, bilirsiniz, mən bir balaca sərt adamam,
və sərt adam. Mənim də başıma gəlmir belə ansamblin içində belə siz kim nə istəyir onu edir, kim məsəl üçün dostluq əlaqələri o mənim xoşuma gəlmir. Biraz balaca söhbət oldu. İndi hər ailədə olur belə söhbət. Əlbəttə. O böyük bir şey deyil. Yəni mən də gördüm ki, onların da deməli proqramı artıq demək var idi. Amma bir sözü deyim də Sətayi. Məsələ ondadır ki, mən rəqs ansamblinə nömrələr tək eləməmişəm. Mən rəqs ansamblinə rəqs mədəniyyətidir. Yəni tanxonun rəqs mədəniyyətin o başqa mədəniyyətidir, xoreografiya mədəniyyətidir. Bu mənim öz mədəniyyətimdir, xoreografik mədəniyyətimdir. Mənim özümün təfəkkürüm, mənim özümün oxuduğumun məhsulu idi, tədrisimin məhsulu idi. Siz məni başa düşürsünüz? Mən elə bir öz rəqs mədəniyyətimi elə bir verdim, trans elədim rəqs ansamblinə və onlar elə onun da üstündə özlərini köklədilər. Elə o rəqs mədəniyyəti ilə də 30 il addımladılar. Mən elə başa düşürəm. Çünki ondan sonra gəldim, gördüm onlar o Yusif Matayevin o Rutul rəqsini götürüblər, adını da qoyublar Qarabağ rəqsi. O Qarabağ yanlısı, yəni əksəriyyət elə bilirdi ki, bu Fərxad Vəliyevin rəqsidir. Yox, onu mən qurmamışam. Bəli, aha. O mənim yallıma oxşayır, bilirsiniz deyə görə Yusif rəhmətli Yusifdir ki, məni o demək gitsdə oxuyurdu, amma qiyabı oxuyurdu. O deyir ki, gəlmişdi o mollaxana rəqsini qurmağa, onun o mədrəsə rəqsini qurmağa burada. Mənə qayıtdı ki, icazə versən, mən orada məqamlar götürərəm də. Çünki o kursa məndən balaca idi. Yusif, biz yaşda məndən böyük də olsa, xalq artist də olsa, amma kursa məndən balaca idi. Başa düşürsünüz? Həm də mən əyanı oxuyurdum, o qiyabı oxuyurdum. Əyanla qiyabı da əlbəttə yerlə göy qədər fərq var. Çünki sən həmişə müəllimlərlə sən, amma qiyabı belə gəlir 20 gün tərsin keçir gedir. Yəni, bu başqa şeydir. Mən dedim ki, gördüm belə istəyir, ürəyi istəyir, xoşu gəlib rəqsən. Dedim, götür Yusuf istifadə elə. O da belə bilgiyəm, həmən o rutul rəqsini bizim yallıya oxşadı. Başa düşürsünüz? Oxşadı. Bunlar da getdilər, təzə onu götürdülər həmən o rutul rəqsini, adını da qoydular Qarabağa. Onların öz işidir. Və mən onların işinə qarışmadım. Mən onların nə işi ilə nə işim var, sözləri bilər. Siz deyirəm, siz demirəm. Əlbəttə. Mən də ondan sonra gəldim, mahnı verək sansamirinə, bizim Axay müəllim gəlmişdi, yaşlı idi, 65 yaşı var da, çətin idi onun işləmək. O balaca biraz işlədi, sonra onu yola saldılar. Polat Bülüç məni gətirdi mahnı verək sansamirinə. Mən mahnı verək sansamirinə yeniləşdirdim, proqramını yeniləşdirdim, çoxlu rəqslər qurdum. Orada mən sizə deyimdə, rəqs ansamblində mən elə bil 9-8 rəqs qurmuşam, çayçını saymıram, indi çayçını başladılar. Amma çayçı ilə 9 nömrədir. Ən axırıncı nömrəm də Rauf Qaziyevin qaytağısıdır. Onu da 2000-ci ildə bizim dostumuz Asir ilə Tarana mənlə xahiş elədilər ki, proqram elə bil ansamblə bir təzə bir nəfəs lazımdır, təzə bir nömrə lazımdır. Mən onların içində xətrini çox istəyirdim. Onların sözündən keçmədim. Gəldim, mən də Misirə qayıtmalıydım, tez gedib qayıtmalıydım Misirə. 3 gün ərzində o elə bir Rauf Qaciyevin qaytarısını düzəltdim, verdim onlara. Onlar da onu bir müddət, xeyli müddət işlədilər də, özün də bilirsən də. Gözəl akademik rəqsdir. Çox xoşum gəlir o rəqsdən, bəli. O yanı o səviyyədir də, yəni o elə belə rəqs ansambl üçün belə o yüksək səviyyəli rəqs ansamblları üçün. Başa düşürsünüz. O ansambli elə bir istər-istəməz göyə qaldırdı o rəqs. Çünki bu qədərinə akademik hərəkətlər vardı orada, bu qədərinə orada yanaşmalar vardı, bu qədərinə orada maraqlı. Oradan da o cavan oğlanı götürdüm o kirişədən, tərana ilə oynadılar onu. Və cavan biri elə bir birinci kurs, axırıncı kurs tərəbəsini oradan uçuruşana. Götürdüm gəldim, 17 yaşı vardı, götürdüm gəldim, yoxsa 18 yaşı vardı. Götürdüm gəldim, elə birdən-birə, sən özün indi ansamblda oynamırsan, da ansamblda 10 il oynamazsan, səni salist qoyarlar, yox. Yox. Mən bunu, deməli 18 yaşında uşağı götürdüm, o boyda ansamblə salist qoydum. Əməkdar artistlər bunu qabağında diyanı belə çalırdılar, bu da oynadı 18 yaşında. Davam olmaq. Başa düşürsün. Yəni, belə işlər olur.
ansambilde böyle işler oldu. Ama yaxşı tutardı her şeyi, gözəl tutardı. Getdilər, Moskvada göstərdilər, balaz bir gün içməyi gördü, çox mənim minnətdarlığını bildirdi. Çox uğurlu nömrə idi, dedi ki, çox razıyam səndən. Dedim, çox sağ ol. Mahnı verək sansan, bu neysə, keçək mahnı verək sansan. Mən bak, mahnı verək sansan... Dedim, bəli. Məsələn, siz elə bir uzaq görən bir xoreoqrafsınız. Siz həm 89-cu illərdə, 90-cı illər çox çətin illər idi. Siz orada Mahnı Verək Ansamblında böyük bir konsert proqramı qurdunuz. Həm də kimin bu 5-6-7-ci illərdə də başqa bir böyük bir konsert proqramı qurdunuz. Amma həm o illərdə o proqram, həm bu illərdə o proqram indiki gündə aktualdır və indiki gündə çox lazımlı bir proqramdır. Yəni 21-ci əsr deyirik də, texniki baxım və s. və s. Amma siz o vaxtdan bunu artıq etmişdiniz və daha, bəli. Bilirsən, sənə bir sözüm, Tahir, sənin sözün qüvvəti. O ansambl bilirsiniz necə şeydir, ansambl. Bax, teatrda rejissor, sən sabahda oğlansan, Leningradda oxumsan da. Dinlən, teatra rejissoru gətirəndə rejissor 20 il qabağa işləyir. 20 il qabağa işləyir parçamı. Elə bilirsiniz, bu rejissor var mı? Mən məsələn, proqramı eləyəndə, mən həmişə elə, məsələn, mənim özüm, özümə qarşı da çox tələbkar adamam. Dövlət mahnı verək sansamilinə ikinci dəfə gələndə Oğuz Bülbül içməlidir ki, Fərhadbəs, mən istəyərdim ki, yaxşı belə bir vətənpərvərlik mövzusuna aid bir dənə böyük bir proqram düzəldəsən, bir akt, belənçi bir konsert proqram eləyəsən. Mən dedim, yaxşı, oturdum o elə bir onun senarisini yazdım, balaca bir librettasın deyəndə ki, libretta da deyildi, balaca denəyən, balaca bir libretta idi, çünki libretta böyük baletlərə aid olan qısa bir materialdır. Amma ki, əsas rəqslərə anotasiya yazılır, zaten özüm bilirəm. Ona görə oturdum, böyle kiçik bir libretta yazdım, çünki orada mən Misri musiqisini demək aranjirovka elətdirdim, qəşəng ona hazırladılar mənim üçün. Sonra canım mənəsinin Laçın onu Norveç xoru ilə hazırladım. Diyalış Kərimi. Mükəmməl Zülfiyyə xanımın ifasında. Çox sevirəm. Həm o ifanı, həm o rəqsi çox mükəmməl bir ifa, mükəmməl bir rəqs. Cangir Cangirovun Çargah əsərini götürdüm. Hamısına götürdüm, onu hazırladım. Demək, orada o əsir qızın rəqsidir, sonra orada cəngidir, sonra orada elə bir gələn ordunun çıxışıdır, anaların aləsidir. Hamısını bunları mən orada həll elədim. İkinci his, orada elə bir balaca bir dənə də Akşin Əlizadənin də Çaharqa üstündə qoyulan bir cəngisi var. Onu da elə bir final nömrə kimi ora saldım. Çox gözəl keçdi, o da yüksək səviyyədə keçdi. Əlbəttə ki, Nazdom Dıxani. Nazdom Dıxani. Özü ki, bilsə necədir? Orada. Məsələ ondadır ki, mahnı verək ansambli mən gələndə 2005-ci ilə çox bərbad gündür. Mən hətta zənginin uşaqların köməyə gətirdim ora. Orada zəngidə mən 2-1 il yarım uşaqlarla işləmişdim. Onlar çox hazırlıqlı olmuşdular. Ona görə mahnı verək sansamın uşaqları elə güclü də deyirlər. Zəngin uşaqları onlardan doğrağıdır. Çünki məyinə işləmişlər. Ona görə onları dəvət elədim. Onlarla onları qarışdırdım. O elə bil, o tamaşanı mən hazırladım. Konsert tamaşanıdır. Tamaşa deyəndə ki, konsert tamaşa. Bəzi insanlar deyirsən, deyirlər ki, ay biz məsəl üçün balet düzəldiyik, xalq baleti. Bu biraz böyük sözdür. Balet başqa şeydir. Başa düşürsən. Baletdə ssenari olmalıdır, baletdə elə bir fabula olmalıdır, baletdə leitmotivlər olmalıdır, baletdə produksiya olmalıdır, baletdə apofeoz olmalıdır, var hamısı olmalıdır baletdə. Başa düşürsünüz, mən o tədris dilində demirəm onun zəvəskası, razvəskası, onları mən demirəm, inkişafı. Ekspozisiyası. Mən onu əsr profesional teatral dildə deyirəm. Yəni bunun
bunun introduktası olmalıydı, bunun fabulası olmalıydı, bunun öyle bir leitmotivi olmalıydı, bunun kahramanların özünün öz musikisi olmalıydı, onu bestekarla işlemek lazımdı. Hem forma bakımından, hem mezmun bakımından o kırmızı xat olmalıydı, bütün tamaşa boyu keçməliydi. Orada keçəl həmzə olmalıydı, orada nigar olmalıydı, orada Koroğlu olmalıydı, orada bilmirəm Dəmirçi oğlu olmalıydı, bu hamısı olmalıydı. Bəli. Hamısına da musiqi yazır. Yoksa elə biz, biz xalq baleti düzəlir. Onun nəyi xalq baleti? Arda o xalq baleti. Balet böyük tamaşadır. Sən indi onu Lebedin Ozerenə biləcəksən. Ya My Saving, o Lund Nationalı sigari, o elə bir gən musiqisinin musiqisinə orada balet qurub, xalq baleti. Çünki onun bütün əsəri elə balet kimi gedir. Oradakı o personajlar da, o hansı ki oradakı obrazlar var, konkret hamısının musiqisi var. Başa düşürdü. Ona görə də o da o qəhrəmanlardır. Bütün tamaşa boyu tamaşa gedir, amma onların bir-birinə olan münasibətləri göstərir xoreoqraf. Xoreoqraf deyil, o rejissor dəndir. Bəli, bəli, əlbəttə ki. Yəni rejissor pastamaşı, rejissor xoreoqraf artıq. Sən belə mən də durub onun adını balet qoymur. Biraz mən axı sabahlı adamam, mən biləm ki, o balet deyil. O balaca bir tamaşa, konsert tamaşası. Başa düşürsün. Mən elə şey edəmərəm əlbət ki, mən ayıb olar durub, mən bilmədiyim şeyi durub yazdım ora. Deyərlər ki, kişi bu boydan asıqlanıb barıb, ağlına gələn bura niyə yazır? Başa düşürsün. İndi belə zamanda yəqin kimin boğazı belə güclü deyil, o elə oradan küstürür. İndi hər şey ki, hər kəs tarixi dəyişir, özünə görə eləyir və s. və s. İndi bilirsən, özlərinə elə bilginən ki, xoreoqraf deyirlər. Aşı, xoreoqraf deyirsən nədir? Xoreoqraf, yəni o deməkdir ki, bayaq xoreoqraf sözünün mənasını da bilmirlər. Elə bir xoreoqraf, elə baletmeister, elə bir fransız şey dilindədir, alman dilindədir, xoreoqrafda ki, fransız dilində. Elə onlar ikisi bir mənadaşır əslində. Amma xoreoqraf, elə bir ginən ki, o bilsən, çox belə bilsən, bütün janrlarda işləyən adamdır. Yəni, bu müzikol da qura bilər, estrada nömrə də qura bilər, balet də qura bilər. Rəqs ansambilləri üçün nömrələr də qura bilər. Sən haranın xoreoqrafına? Təəssüf ki, o xoreoqraf sözü də çox ucuzlaşıb, siz demişkən. Ucuzlaşıb, mən daha onu daşımaq istəmirəm, o sözü daşımaq istəmirəm. Çünki da mən görürəm ki, hamısı xoreoqrafdır, mən daha xoreoqraf olmaq istəmirəm. Bilirsiniz, biraz ayıb deyə, biraz insan bir balaca tavazakar olar, biraz rom olar dostlar. Ayıb deyə, sən heç nə bazarmırsan, heç nə əlvindən gəlmir, özü xoreoqraf elan edir. Belə şey olar, ayıb da axıq. Mən bilmirəm, mən 30 yaşında o boyda proqramlar eləmişəm. Gedib zahirədə, akademiya üçün, opera teatrında o bir haftalı baleti eləmişəm uşaqlar üçün də. Sonra oradakı yetki gözəli də eləmişəm. Heç mən özümə xoreoqraf demirdim. Mən deyirdim biraz. Mənə deyirdilər ki, hətta mənə deyirdilər ki, Fərad, mən siz klasikanı tutarmısınız? Deyirəm, yox, mən xalq şöbəsini tutarmışam, amma mən klasik müəllimlərdə oxumuşam. Özə klasik müəllimlər, mənim müəllimim kimdir? Boris Akimov. Böyük teatrın pedagogu, Asaf Məsələk. Başa düşürsünüz. Mənim müəllimim kimdir? Məsəl üçün, mənim müəllimim klasikadan kimdir? Mənim müəllimim Akimov. Xalq rəqslərindən kimdir? Səhnə rəqslərindən, Trambavelskaya xarakter rəqslərindən, xalq rəqslərindən elə bilginən ki, Anatoli Barzov, həm də balitmeser sənətindən Anatoli Barzov. O Barzov da kimdir? Zaharovun tələbəsi. Deməli, Zaharovun yanında da mən elə bil məşğul olmuşam, gedmişəm onun imtihanlarında oynamışam onların özümdən böyük kurslar, 5-ci kursun uşaqlarla 1-ci kursu oxuyanda. Yəni, bunlar olub hamısı. Yəni ki, tarixi rəqslərimizdən bizim şu günah olub, böyük xoreoqraf olub, talankin olub və belə ustalar bizim müəllimlərimiz olub. Mən özümə heç məsəl üçün demirəm ki, mən məsəl üçün xoreoqrafam. İndi bir balitmeister, yəni balet ustası, rəqs ustası, yəni. Başa düşürsünüz, belə.
Biz sen yani neye göre